أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي اللهم طهرني فيه من الدنس والأقدار وصبرني فيه على كائنات الأقدار ووفقني فيه للتقى وصحبة الأبرار بعونك يا قرة عين المساكين آمين يا رب العالمين Allah'ın selamı olsun siz aziz, değerli, mühterem sübhün bu çağında Allah evinə İmam Həsən Aleyhisselam adına məscidə təşrif götürüb gələn hər kəsə və hal-hazırda bizi canlı vasitəsilə izləyən mühtərəm, dəyərli izləyicilərimizə. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək ayında tutduğumuz orucları və Qur'an-ı Kerimdən oxuduğumuz ayətləri bizdən ali dərəcədə qəbul eləsin. Amin. Uzar Rəbbimizə bir daha sonsuz həmdlər, sənalar, şükürlər olsun ki, bir daha ömrümüzdə möhlət verərək, bu rəhmət ayının yeni bir sübhündə, sübhün bıçağında Allahımıza oruc olaraq, oruc ağza əl açıb günahlarımızı bağışlatmaq üçün dua etməyi bizə bir daha fürsət verdi. Allahım, bu ayın bağışlanan qullarından, bəndələrindən bizləri qərar ver. Amin. Bəli, ənənəvi olaraq bildiyiniz kimi, sübh çağları, sübh namazından sonra gündəlik duaların şərhi, izahı, bəyanı haqqında danışırıq. Bugün sizinlə mübarək Ramazan ayının 13-cü gününün duası haqqında danışacaq. Duanın şərh bəyanına keçməzdən öncə ənənəvi olaraq ilk öncə qısa tərcüməsinə nəzər yetirib, sonra qismən müxtəsər də olsa şərh və izah edirik. Günümüzün duasına belə bir ifadələrlə başlayırıq. Əslində, bugünkü gündə 3 cümlədən ibarət uzar Rəbbimizə dua edirik. İlki belədir. Allahümmə təhhirni fihi minəddənəsi vəl-əqzar. İlahi, bugün məni çirkin əməl və pis işlərdən pak et. Yəni, nə pis işlər görüm, nə də çirkin işlərə bulaşım. Allahümmə təhhirni fihi minəddənəsi vəl-əqzar. Allahım, bugün məni pis və çirkin işlərdən pak qərar verir. İkinci duamızda, ikinci ifadəmizdə وَصَبِّرْنِي ف۪يهِ عَلَى كَائِنَاتِ الْاَقْدَارِ Allah'ım, bugün qarşıma çıxan bütün işlərdə sənin qəza və qədərində səbirli olmağı mənə nəsib et. Bəzən görürsən ki, insan Allahın qədərinə səbirsizlik etdiyindən asi olur. Amma deyir Allahım, bugün məni o ruhiyyədə formalaşdır ki, o ruhiyyənin daşıyıcısı sahibi olum ki, sənin qəza və qədəri səbr edib və səbirli onu qəbul edən bəndələrindən olum. Və üçüncü ifadəmizdə, وَوَفِّقْنِي ف۪يهِ لِلتُّقَى وَصُحْبَةِ الْأَبْرَارِ بِعَوْنِكَ يَا قُرَّةَ عَيْنِ الْمَسَاكِينَ Ey yoxsulların gözünün ışığı! Yəni, son pənahı, son ümidi olan Allah. Bugün məni təqvalı və yaxşı insanlarla yoldaşlıq, dostluq etməyi nəsib etkinən. Üç duadır. İlki budur ki, ilahi, bugün məni çirkin əməl və pis işlərdən pak et. Doğrudan da çirkin əməl, pis iş insanı Allahdan uzaqlaşdırar. Ged-gedə insanın qəlbini qəsavətləşdirər, daşlaşdırar, möhkəmləşdirər və Allahdan insan ged-gedə uzaqlaşar. Baxın,
O günahın ardınca etdikdə insan Allahdan uzaq düşür. Bəzən görürsən ki, tövbə edib ibadətə gəlir və yaxud da biz şahid olmuşuq ki, ibadətdə olub bir müddətdən sonra tərk salah olub, namaz qılmır, oruc ibadətini məsələn yerinə yetirmir. Bəzi günahlara insan aludə olmaqla ged-gedə zamanla artıq ibadətə də meyil, məsələn Allaha yaxınlıq məsələləri də ged-gedə ondan soymaqla insan uzaqlaşır. Və düşdüyü mühit də insanın formalaşmasında bilavasitə təsirə gücə malikdir. Duamızda buyuruq, Allahümə təhir nefihi minət dənəsi vəl aqsar. İlahi, bugün məni çirkin əməl və pis işlərdən, yəni bəzən ola bilər ki, mən özüm ona aludəç olum, amma mümkündür ki, ətrafda baş verən hadisələrdən təsirlənərək mən də o çirkaba batım. Ona görə insan ətraf mühitdən bicanı qala bilməz. Biz sosial varlıq olduğumuzdan cəmiyyətin bir üzvünü təşkil edirik. Yəni, bir fərd olaraq ictimai toplumun bir üzvüyük. Sən ola bilər o işin sahibi olmasan da, amma ona münasibət bildirməsin, sakit qalsın, zamanla sən də ona bulaşmış olacaqsan. Zamanla sən də elə onların tərkib hissəsinə, onlardan biri hesab ediləcəksən. Deməli, burada həm özün, həm də ki, ətraf mühitdən, o çirkin atmosferdən özü qorumağı Allahdan istəyirsən. Yəni, elə bir duanın içərisində həm öz iç dünyanın, həm də ətrafdan bu pislikdən qorunmaq üçün. Əgər baxmış olsaq, hətta öncəki tarixə biz nəzər salsaq, ümmətlər içərisində, hətta peyğəmbərlər belə Allahdan öz günahlarının bağışlanmasını diləyiblər. İndi sual yarana bilər ki, məyər peyğəmbərin də günahı olub. Yəni, bəzən görürsən ki, nisbi yanaşmalar var. Bir hərəkət biri üçün qəbahətli olmaz, amma birinə nisbətdə deyərlər ki, ax, sənin yaşın var, başın var, sən uşaq döyürsən. Yəni, müəyyən insanlara, sinif növ insanlara nəyisə keçilirsə, qəbul edilirsə, amma müəyyən yaş həddində olan insanlara o keçilmir, güzəştə gedilmir. Məsələn, düşündürücü ayət-i şərifələrdən biri, deməli, Mümin surəsi, bu surənin iki adı var. Qafir surəsi də var, Mümin surəsi də. Bəzi Quran-ı Kərimdə surələrin adları iki növdəndir. Şərh, inşirah, misal olaraq da həm və yaxud da Fatihə. Onlardan biri də Mümin surəsi, digər adı da Qafirdir. Mən hətta xütbələrin birində bunu qeyd olaraq vurğulayıram ki, məsələn, Mümin surəsinin filan ayəsi əziz dinləyicilərimizdən biri irad kimi yox, sadəcə yazı surətdə bildirmişdi ki, hansı bəlkə siz fikirli olmuşsunuz, bu surə Mümin yox, Qafir surəsinin bu ayəsidir. Dedim, diqqətiniz üçün təşəkkür edirəm, amma bu surənin iki adı var. Yəni, bəzi, əgər baxmış olsaq çaplarda və eyni zamanda rəvayətlərdə bir dəfə surənin adı Mömin olaraq keçir, bir yerdə Qafir olaraq. Məhz Qafir surəsinin 40-cı ayəsində, Bismillahirrahmanirrahim, Fəsbir, innə vaadəllahi haqqun, vəstəqfir lizənbik, وَصَبِّحْ بِحَمْدَ رَبِّكَ بِالْعَشِيِّ وَالْإِبْكَارِ Uca Rəbbimiz Peyğəmbər salavatullaha buyurur ki, Allahın salavat salamı olsun ona, səbr et, həqiqətən Allahın vədi haqdır. Allah verdiyi vəddə heç vaxtı xilaf etməz. Allahın vədi haqdır. Günahının bağışlanmasını dilə, axşamüstü və sübh çağı Rəbbini həmd ilə tərif et. Yəni, təsəvvür etkinə, Xatəmül Ənbiya, Xatəmül Mürsəlin, Əşrəf-i Kainat, Əşrəf-i Məxluqat, Rəhmətən lil Aləmin,
səni yaratmasaydım, heç nə yaratmazdım peyğəmbərinə də uca Rəbbimiz buyurur ki, səbirli ol, həqiqətən Allahın vədi haqdır, günahının bağışlanmasını dilə, yəni istiğfar elə. İndi burada sual yaranır ki, Peyğəmbər salavatullahın günahı nə idi ki, nə günah etmişdi ki, uca Rəbbimiz ona xitab edərək buyurur ki, günahının bağışlanmasını Rəbbindən dilə, axşamüstü süb çağı Rəbbini həmd ilə təriflə. Yəni ki, həmd-ü səna ilə də hər zaman. Buradan bu ayəni də yadımızda saxlayaq. Digər Quran-ı Kərimdə Əhzab surəsi 33-cü surənin 33-cü ayəsi. Tətir ayəsi deyirlər. Peyğəmbər və Əhl-i Beyt əleyhimussalamların pak, müqəddəs və məsum olmasının birbaşa açıq-aşkar sərahətən dəlilidir və Əhl-i Beyt əleyhimussalamların məsum olmasına Quran-ı Kərimin ən birinci belə deyək də gətirilən ayələrindəndir, ayət şərifələrindəndir. Uca Rəbbimiz buyurur: "İnnəma yuridullahu liyuzhiba ankumur ricsə əhləl beyt və yutəhhirəkum tətəhhira." Məsələ ayənin sonundakı tətir ifadəsinə görə ayə də tətir ayəsi olaraq keçir. Ey Əhl-i Beyt, Allah sizi çirkinliyi, yəni günahı yox etmək və sizi təmiz, pak etmək istəyir. Yəni, həm sizi pak olaraq və həm də sizi günahdan uzaqlaşdıraraq. Allahın iradəsi eyni feylidir. Məsələn, bizdə bu biraz fəlsəfi ifadə də olsa, indi səhər çağı qəbul edilməsi biraz ağır olsa da, amma ayənin izahına görə bunu söyləmək. Bizim irademizlə feilimiz, hərəkətimiz zaman intervalında baş verir, yəni gecikmə. Tutaq ki, mən fikirləşirəm ki, sən əzizimə bir söz deyim, fikrimlə deməyim arasında zaman fasiləsi var. Yəni, anda çəksə, saniyə də çəksə, çünki mənim fikirləşməyimlə sənə deməyim, yəqin başa düşürsünüz nə demək istəyirəm. Məsələn, tutaq ki, qapı açıqdır, mən Elnur qapını bağla demək istəyirəmsə, deməzdən öncə fikir sözü qabaqlayır. Amma uca Rəbbimizdə onun iradəsi eyni elə feylidir, hərəkətidir. Orada gecikmə zaman məsələsi yoxdur. Yəni, birinci nəuzubillah, nəstəcirubillah fikirləşsin, sonra ifadə eləsin. Belə bir şey yoxdur. Ona görə ayət-i şərifədə Əhl-i Beyt müraciət olaraq ki, İnnəmən yuridullahi liyuzhibə ankum ricsə əhləl beyt və yutəhhirəkum tətəhhira. Yəni, Allah sizdən çirkinliyi, çirkinlikdən məqsəd məhz buradakı deyir ki, ilahi, bugün məni çirkin əməl və pis işlərdən qoru. Həmi daxili çirkinlik var, həm də xarici. Yəni, insanın içindəki çirkinlik onun kinidir, həsədidir, suizənlidir, bu paxıllıq, bunlar hamısı çirkinlikdir. Amma kənarda olan da, yəni ətraf mühitdə sənin haram işlərə, məsələn, nəuzubillah, nəstəcirubillah, zinaya mürtəkib olmağın, zina işi həyata keçirməyin, oğurluq eləməyin, yalan danışmağın, böhtan, qeybət, bu kimi başqasına zülüm eləmək, insanların haqqını mənimsəmək, haqsız yerə əldə etmək, bunlar da yəni daxili və xarici çirkinliklər var. Odur ki, Əhl-i Beyt əleyhimussalam dedikdə təbii ki, Peyğəmbər salavatullah onların ən birincisi nəzərə gəlir. Deməli, ayət-i şərifədə Peyğəmbər və Əhl-i Beyt əleyhimussalamların paç və pakizi olduğu Allah kəlamı ilə bizə açıq-aşkar bildirilir. Bəs məsumdursa, nədən Qafir surəsinin 40-cı ayəsində səbirli ol, Allahın vədi haqdır və öz günahının bağışlanmasını Rəbbindən dilə, sübh və axşam Rəbbinə həmd-ü sənə ilə səsləngilən və s. Deməli, buradan biz belə nəticə alırıq ki, məsələn, hətta belə bir
söz var ki, ariflərin günahı sadə insanların fəzilətinə bərabərdir. Yəni ki, bəzi tutaq ki, misal, bizim üçün gecə namazını tərk eləmək günah sayılmır, amma Peyğəmbər salavatullah üçün o bizim düşüncəmizlə belə deyək də, bilmirəm, fikrimi tam ifadə edə bilərim, nisbi yanaşma baxımından. Yəni, əsl həqiqətdə o öz-özlüyündə günah deyil, o yaş məsələsi kimi dediyim, qeyd etdiyim kimi. Yəni, bəzi işlər var ki, o şəxsdən o gözlənilməz. O edirsə, onun üçün bir qəbahət sayılar. O baxımdan elə şeylər var ki, buyurur ki, onu, məsələn, tutaq ki, mən ətrafımda olan bir insana səbirsizlik eləyib, tünt davransam, məsələn, deyərlər adı, amma onu imam peyğəmbər eləsə, deyər tə sən də belə elədin, bəs onda sənlə başqalarının fərqi nədir? Bu misalları ona görə deyirəm ki, bu ayə biraz başa düşülsün ki, axı necə ola bilər bir ayət-i şərifədə, belə deyək, onların məsum olması, ismət sahibi olduğu açıq-aşkar bəllidir. Bu tərəfdən də hətta bəzi hadisələrdə var, məsələn, Ağa Rəsulullahın biraz insanların təbliğ və dəvət zamanı, çağırış zamanı etinasız yanaşdıqlarına görə, Rəbbə qarşı küfür və asi etdiklərinə görə, asi olduqlarına görə, biraz tünd xasiyyət olduğuna görə və Ağa Rəsulullah bu məsələlərdən çox təsirlənib, narahat olduğundan ayət-i şərifə nazil oldu ki, ya Peyğəmbər, biz səni göndərməmişik əziyyətə düşəsən, insanları bu qədər əziyyətə salasan. Yəni, buradan məlum olur ki, hətta Peyğəmbər salavatullahın özünün belə, yəni başqalarına, adı sıradan bir insanlara keçiləcək bir şeylərin fərqli yanaşımının şahidi olur. Və günümüzün duasında da Allahümə təhhirni fihi minəddənəsi vəl əqzar. Allahım, bugün məni çirkin əməl və pis işlərdən pak et. Yəni, nə çirkin əməl sahibi olum, nə pis iş görüm. Və səbbirni fihi alə kainatil əqdar. Allahım, bugün məni sənin qədərinə, qarşıma çıxan bütün işlərdə səbirli olmağı mənə nəsib et deyə. Təbii ki, səbir həm Allahın adlarından biridir və elə orucun bir adı da səbirdir. Çünki Quran-ı Kərimdə İstəinu bis-sabr vəs-salat innallaha ma'as-sabirin Əl-Bəqərə surəsindədir. Buyurur ki, Allahdan namaz və səbrin vasitəsilə kömək diləyin. Həqiqətən Allah səbr edənlərin dostudur, Allah səbr edənləri sevir. Yəni, Allah dostu olmağı istəyirsənsə, mütləq şəkildə qarşına çıxan bütün bəlada, bütün hadisələrdə səbirli, təmkinli olacaqsan və nəticədə o səbrin mükafatı olaraq Allah sənə dostluq və öz dostumsan ifadəsini bildirəcək, söyləyəcək. O nöqteyi nəzərdən biz burada elə Ramazan ayında səbrə sahib olmağın bariz nümunəsi tutaq ki, çay içənsən, amma özü saxlayırsan. Tez-tez yemək yeyənsən, özü qoruyursan. Günə məsələn də nə qədər siqaret çəkirdinsə, amma sübh azandan, məğrib azandan qədər özüə, nəfsüə hakim olub, səbirli olub, onu çəkmirsən. Və s. Ümumilikdə səbirli olmaq və çox da sizi yormayaq. Üçüncü günümüzün, belə deyək, 13-cü günün duasının 3-cü ifadəsində Allahım, bugün mənə yaxşı insanlarla dostluq etməyi, yaxşı insanlarla həmsöhbət olmağı mənə nəsib etkinən. Bəli, Allah dostu ilə dostluq etmək insanı Allaha yaxınlaşdırar. Allah dostu ilə dost ol ki, Allah da sənin dostun olsun. Allah həmişə bizi elə öz dostları ilə, Allah övliyaları ilə dostluq, yoldaşlıq etməyi bizə nəsib eləsin. Amin. Allah dostu ilə dostluq məcazi mənada
başa düşməyimiz üçün bu misalı çəkirəm və sözümü xülasələşdirib bitirəm. Elə bil, gül bağında bir səyahətə bənzəyir. Məsələn, güllərə baxa-baxa, onların rənginə, hərdən məsələn, diqqəti çəkən gülü əyilib qoxlamağın, onun ətrini iləməyin və bir az orada gəzirsən, indi 10 dəqiqə, 15 dəqiqə və s. Axı, hər tərəf gül, çiçək, gözəl qoxulardır. Sən oradan çıxanda, heç o gülü dərib üstüə taxmasın da, əlində tutmasın da, o el məsəli var, bilməm, atalar məsəldir ya belə, amma bizim şifahi xalq ədəbiyyatında bədii əsərlərdə, kitablarda da qarşıma çıxıb, buyurur ki, gül dibində oturandan gül iyisi gələr. Yəni, orada olmağınla adətən bu ətir dükanlarına insan daxil olur, heç almasın da oranın özündə bir gözəl iyi qoxular, o sənin paltarın üstə hopar və səndən nə iyisi gələr? Gül iyisi, ətir. Əksi də bu cürdür. Məsələn, çirkab yerlərdə, tullantı yerlərdə biraz qalırsan, məsələn, tutaq ki, salat satılan bir yerlərdə biraz qalırsan, oradan çıxanda və yaxud misal, sən özün siqaret çəkən deyilsən, amma bir qapalı, bağlı yerdə, məsələn, 5 nəfərin 4-ü elə tab siqareti siqaretdə söndürür də, məsələn. O, bəlkə onların üstündən heç o qədər iyi gəlmir, amma sən büsbütün, yəni elə bil ki, elə hava vasitəsinə məncə sənin üstüə bunu belə deyə püskürüblər. O nöqtəyi nəzərdən pis insanlarla dostluq etmək də bu cürdür. Pis insanların çevrəsində olmaq da belə. Sən özün çəkməsən də, amma onun iyisi sənin üstə hopur. Sən özün onların elədiyini eləməsən də, amma sənin ruhundan onun üfunəti, onun kəsafəti, onun pis qoxusu duyulmaqda və hiss edilməkdədir. O nöqtəyi nəzərdən günümüzün duasında belə bir dua keçir ki, Allahım, bu gün məni yaxşı insanlarla həmsöhbət olmağı və onlarla dostluq etməyi nəsib etkinə. Amin. Görürsən, bəlkə də hal şahidi olubsuz. Allah dostlarını, Allaha yaxın olan insanları görəndə istəyirsən elə bir az da artıq danışasan. Məsələn, bir az danışır, deyir, işim olmaz idi, elə sənlə xoş idi, qəlbim rahat idi, istəyirdim elə danışam, amma məcburam. Getməliyəm, ayrılmalıyam. Amma o ruhən insanı narahat eləyən insanlar danışmaq istəyəndə də heç gün yox da deyirsən, bağışda mən gözləyirlər, bağışda bir tələsəcək yerim var, bir yerə getməliyəm. Bir yerlə keçəndə biri ilə qarşılaşırsan, məsələn, dönməlisən, amma onun o cazibəsi, gözəlliyi, ruhunun rahatlığı, huzuru səni çəkir, gedəcəyin yerdən də biraz keçirsən, istəyirsən, biraz ondan həmsöhbət olasan. Amma xoşlamadığın insanla məhlədən çıxanda, qarşılaşanda, bilirsən, bu da eyni yerə gedirsiniz. Ha? Amma ondan ayrılasan, deyirsən, mən bu dükanda biraz işim var, siz gedin, mən gəlləm. Yəni, biraz da zaman ötürürsən ki, o çatsın, ta ardarda çatsız elə deyib bir yerə gəlirdik, de gələrdik, məndən niyə ayrıldın? Yəni, bir sözlə, bunlar bizim günümüzdə qarşılaşdığımız hadisələrlə baş verdiyinə görə bəzən bu qarşılaşdığımız günümüzdən misallar çəkirəm ki, duanın mənasının tam mahiyyətini dolğun, mükəmməl şəkildə anlayaq. Bəli, Allahım, bugün mənə sənin dostunla dostluq etməyi, sənə yaxın olan insanlarla həmsöhbət olmağı nəsib et günə. Amin, ya Rabbəl aləmin. İlahi pərvərdigara, tutduğumuz orucları, qıldığımız namazları ali dərəcədə qəbul elə. Amin. Bu mübarək Ramazan ayının bu sübh vaxtlarını bizə çox görməkinə. Amin. Allah qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar elə. Amin. Allah bu ay bir aydır ki, şeytan zəncirlənər, bizi nəfsimizlə
imtihanda, sınavda qərar verməklə. Amin. Allah nəfsimizi xaru zəlil elə. Amin. Əqlimizi nəfsimizə hakim qərar verəcək. Amin. Allah əqlə nəfsimiz mübarizə aparanda nəfsimizi həmişə məqlub qərar verəcək. Amin. Allah dini İslam'a kuvvet vercinə. Amin. Dinin düşmənləri islah olarsa, islah olmazlarsa məhvi nabud etcinə. Amin. Allah zindanda olan qardaşlarımızın işlərinə fərəz vercinə. Amin. İlahi pərverdigara, dərgəhə açılan əllərimizi naümin sinəmizə qaytarma. Amin. Allah bizlər itiraf edirik, əliboş, üzü qara, günahkar bəndələrik, günahlarımızı bağışlamamış bizi dünyadan aparma günə. Allah xəstələrimizə acil şifa inayət elə. Amin. Övladı olmayanlara gözəl pay verməklə onları sevindir günə. Amin. İlahi cəmiyyətimizi bir-birinə rəufi mehriban elə. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Qazilərimizə acil şifa inayət elə. Amin. Ordumuzu, əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Zəmanı imamımızın zuhurunda təcil elə. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı sələvat zikr elə. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allah'a emanet olun. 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 Allah'